Salam əziz izləyicilər. Biz inşallah bugündən məntiq dərslərinə başlayacağıq. Şeyx Müzəffərin məntiq kitabından oxuyacağıq və Şeyx Müzəffər Şiə aliminin, Şiənin böyük alimlərindəndir. Və inşallah bizim dərslərimiz bu formada olacaq. İlk növbədə biz mövzunu şifahi danışacağıq və danışıb ümumi mövzu ilə bağlı məlumat verəndən sonra ərəbcə mətni oxuyub tərcümə eləyəcək və izah eləyəcək. Və birinci səhifədən başlayırıq. Əl-həcətu iləl-məntiq. Məntiqə olan ehtiyac. Burada elə də dərin bir mövzu deyil. Ümumi Şeyx Müzəffər rəhmətli məntiqə olan ehtiyacdan danışır. Biz bilməliyik ki, bizim məntiqə nə kimi ehtiyac var? Ümumiyyətlə insan nəyisə oxuyanda ilk növbədə ona ehtiyacı olduğunu bilməlidir, dərk eləməlidir, ondan sonra o şeyi oxumalıdır da. Yəni biz ehtiyacı bilmirik axı. Məsələn, Qurana biz bilmirik nə qədər ehtiyacımız var deyə biz Qurandan uzaq düşmüşük. Biz bilsək ki, bizim Qurana nə qədər ehtiyacımız var, həm bizim yaşayışımızı düzəldir, həm bizim mənəvi məsələlərimizi düzəldir. Biz bunları bilsək, dərk eləsək, biz Qurandan əl çəkmərik. İndi də Şeyx Müzəffər rəhmətli məntiqə olan ehtiyacı insana başa salır ki, sənin məntiqə ehtiyacın nədir, nə qədərdir? Gətirir birinci deyir ki, Xalaqallahul insana mafturan alan nutq. Deyir Allah insanı fitrətən olaraq xəlq etmişdi. Yəni danışmaqlıq potensialı insanda vardır. Və ca'alal lisana alatan yantuqu biha. Və insan və dili bir alət qərar vermişdi. Ca'alal lisana alatan yantuqu biha. Dili deyir bir alət qərar vermişdi ki, həmin dilin vasitəsilə insan danışır. Velakin deyir, amma mə'zəlik bununla yanaşı yəhtazu ilə mə yuqavvimu nutqahu və yuslihu. Deyir, amma deyir, insan deyir, nitqini düzəldən və islah edən bir şeyə ehtiyaclıdır. Nitqi verib insan danışa bilir, amma deyir, bu danışmağı düzəldən nəyəsə bir ehtiyacı var insanın. لِيَكُونَ كَلَامُهُ عَلَى طِبْقِ اللُّغَةِ الَّتِي يَتَعَلَّمُهَا. Öyrəndiyi dilə uyğun, onun danışığı, kəlamı öyrəndiyi dilə uyğun olmaqdan ötəri ki, cümlələr ki quracaq, öyrənib o cümlələr yəni düzgün formada olsun deyə insanın ehtiyacı var ki, bunları düzəldən bir şeyi öyrənsin, bilsin. Min nahiyyəti heyətil əlfəzi və məvaddihə. Ləfslərin və maddələrin quruluşu cəhətindən. Fəyəhtəcu əvvələn iləl müdərribilləzi yuəvviduhu alə mümərisətihə. Deyir, əvvələn insan ehtiyaclıdır, insanı mütəmadi dillə məşğul olmağa öyrədən bir müdərribə, müəllimə ehtiyacı var. Ki, gərək bir dənə müəllim olsun, dərs keçmək təcrübəsi olan bir müəllim olsun. Bunu tapmalıdır insan. Və səniyən ilə qanunin yərci'u iləyhi ya'sumu lisanəhu anil xata. Və ikinci, müraciət eləyə biləcəyi və dilini xətadan qoruyan qanuna ehtiyacı vardır insanın. Və zəlikə huvə nəhv və sərf. Həmin bu qanun nədir? Sərf və nəhvdən ibarətdir. Və kəzəlik və həmçinin xalaqallahul insana məfturan alə təfkir. Allah Taala insanı təfəkkürə fitrətli olaraq, yəni təfəkkürə meylli fitrətli olaraq xəlq eləmişdi Allah Taala insanı. Bimə mənəhu min quvvətin aqilətin müfəkkirə. Düşünən əqli qüvvənin Allah Taala'nın insana bəxş etdiyi düşünən əqli qüvvə vasitəsilə xəlq eləmişdi fitrətli olaraq təfəkkür üzərində. Lə kəl-əcməvət. Heyvanlardakı kimi deyil, heyvanlarda fərqli olaraq. Və lakin mə'zəlik, amma bununla yanaşı nəciduhu kəsirə xata fi əfkarihi. Deyir, amma deyir, biz gəlirik, insanı fikirlərində çox xəta eləyən görürük.
Necə? Gəlir izah edir. Məsələn, fəyəhsubu mə leysə bi'illətin illə. Deyir, illət olmayan şeyi, səbəb olmayan şeyi gəlir insan səbəb, illət hesab edir. Və mə leysə bi nəticətin li əfkarihi nəticətən. Fikirlərinə nəticə olmayan bir şeyi gəlir, insan gəlir nəticə hesab edir. Və mə leysə bi burhanin burhanan. Və dəlil olmayan bir şeyi gəlir, insan dəlil hesab edir. Və qad ya'taqidu bi əmrin fasidin aw sahihin min muqaddimatin fasidə. Və bəzən də gəlir fasid bir şeyə etiqad bəsləyir və yaxud düzgün bir şeyə etiqad bəsləyir ki, səhv, fasid müqəddimələrdən təşkil olunur. Yəni müqəddiməsini səhv qoyub, istidlalı səhvdir. Məsələn də Bismillahın bu səhv eləyib, müqəddimələrin səhv qurub və amma baxmayaraq ki, düzgün bir şeyə etiqad edilir, bunun müqəddiməsi düzgün deyil, səhvdir. Və həkəzə və ilə axır və s. Fəhuvə, pəs insan izən bihəcətin ilə mə yusəhhihu əfkərəhu və yurşiduhu ilə tariqələ istintəcəs səhih. Ha belə deyir, insan deyir, fikirlərini düzəldən və düzgün nəticə almaq yoluna, fikirlərini düzəldən bir şeyə ehtiyaclıdır. Və yurşiduhu ilə tariqələ istintəcəs səhih. Və düzgün nəticə almaq yoluna insanı yönəldən bir şeyə ehtiyaclıdır. Və yudarribuhu alə tənzimi əfkarihi və tə'dilihə. Və insanın fikirlərini tənzimləməyi və düzəltməyi öyrədənə ehtiyaclıdır insan. Və qad zəkəru ənə ilməl məntiq. Deyir, həqiqətən deyir, məntiq zikr ediblər ki, məntiq elmi huvəl ədə, bir alətdir. Əlləti, hansı ki o alət, yəstəinu bihəl insan. Həmin o alətdən insan kömək alır. Aləl isməti minəl xata. Səhvdən qorunmağa görə. Səhvdən qorunmaq üçün həmin o alətdən, məntiq elmindən kömək alır insan. Və turşiduhu ilə təshihi əfkarihi. Və insanı yönləndirir həmin o alət. Turşiduhunun faali alətdir də, hiyə qayıdır alətə. İnsanı yönləndirir, fikirlərini düzəltməliyə. Fəkəmə ənə nəhvə və sərfə lə yuallimənil insan. Yuallimənil insənə ən-nutq. Deyir, necə ki, sərf və nəhv insana danışmağı öyrətmir. İnsan danışa bilir zaten. Bunları insana öyrətmir. Və innəmə yuallimənihi təshihən nutq. Ancaq nitqi düzəltməkliyə öyrədir sərflə nəhv. Fəkəzəlik və həmsinin ilmul məntiq lə ya'ləmul insənə ət-təfkir. Və həmsinin məntiq elmi də insana təfəkkürü öyrətmir. İnsan zaten təfəkkürlü olaraq xəlq olunub. Bəli yurşiduhu ilə təshihit təfkir. Əksinə insanı düzgün təfəkkürə yönləndirir məntiq elmi. İzən fəhəcətuna iləl məntiq hiyə təshihu əfkarinə. Pəs deməli bizim məntiqə olan ehtiyacımız fikirlərimizi düzəltməklidir. Yəni biz ancaq fikirlər var, təfəkkür eləyə bilirik. Sadəcə olaraq biz düzgün şəkildə təfəkkür eləməkliyi bizə məntiq öyrədir. Və mə ə'zəmə min həcə. Nə böyük, əzəmətli bir ehtiyacdır. Sonra gəlir Şeyx Müzəffər irad, yəni irad eləyənlərin sözünü gətirir. Deyir, və ləv qultum innən nəs yədrusunəl məntiq və yuxtəu fi təfkirihim fələ nəf'a fihi. Deyir, deyə bilərsən ki, əgər desən ki, insan gəlir məntiqi oxuyur və təfəkküründə də gəlir xətaya yol verir. Bunda bir fayda yoxdur. Nə qədər məntiq oxuyanlar var ki, yoxsa məntiq oxuyur, bütün gün məsələn məntiqdən dərs deyir, məntiqdən danışır, gəlir səhvə yol verir. Səhvə yol versən də bu məntiqin xeyri yoxdur ki, biz niyə oxumarıq bu məntiqi? Deyir, qul nə ləkum? Deyir, biz sizə bunun, bu cür iradınıza biz sizə deyirik. İnnən nəs yədrusuna ilməyin nəhvi və sərf. Deyir, insanlar gəlirlər, sərf və nəhv elmini oxuyurlar. Misal gətirir. Fə yuxti'unə fi nutqihim. Və gəlirlər, baxmayaraq ki, sərf və nəhvi oxuyurlar, gəlirlər nitqlərində
səhv eləyirlər, xətaya yol verirlər. Və leysə zəlikə illə li'annəd darisə lil-ilmi la yahsul alə mələkətil ilm. Deyir, bu nəyə görə belədir? Səbəbin gətirir. Çünki elmi öyrənən tələbə elmin mələkəsini əldə eləməyib. Yəni, öyrəndiyi elmi özünküləşdirməyib. Elmi özünküləşdirsə, canına qanına hopdursa elmi, bu heç vaxt səhv eləyə bilməz. Və yaxud məsələn, elmi mələkələşdirib, özünküləşdirib. Əv lə yura'i qavaidəhu indəl həcə. Elmi mələkələşdirib, amma deyir, ehtiyacı olan vaxtı qaydalara riayət eləmir. Qaydalara boş ver də. Məsələn, fərz eləyək ki, sərf nəhv oxuyub, bilir ki, məsələn, innəllahə gəlməlidir. Götürür, riayət eləmdir innəllahu, məsəl üçün, bu formada oxuyub. Əv yuxti'u fi tatbiqihə. Və yaxud da ki, bilir, öyrənib, nəzəri olaraq bilir, amma gəlir tətbiqində xətaya yol verir. Fəyəşuzə anis-savab və nəticədə də gəlir düz yoldan azır, düz yoldan çıxır kənara. Yəni, məntiq elmini biz həm nəzəri olaraq gücləndirməliyik özümüzdə, həm də biz bunun tətbiqində, mələki formaya salandan sonra, biz bunu mələkiyə çevirəndən sonra biz bunun tətbiqində də diqqət eləməliyik ki, biz tətbiqində düz səhvə yol verməyək. Ta'rifu ilmil məntiq. Bunu inşallah buradan gələn dərs bu hissədən davam eləyərik. İnşallah Allah müvəffəq eləsin, sağ olun. İnşallah gələn görüşlərədək.